Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ve bin nestaîn rabbi's sırvalâtü essahhel 'aleynâ yâ rabbel âlemin. Allah'ın selamı olsun siz, aziz, değerli, mühtərem, bizi izleyen herkese. Uca Rabbimizden dileyek ettiğimiz duaları, kıldığımız namazları Hətta uğruçuları, qəlbimizin dərînliyində olan, heç kimə deyə bilmədiyimiz, yenilmaz qüvvət qudrat sahibi olan Allahımıza, bəlli olan hazrətlərimizi bizdən qəbul eləsin. Biz bir daha bizi qovuşduran, bizi görüşdürən, qarşılaşdıran Rəhman və Rəhim olan Allahımıza sonsuz həmdələr, sənalar. Təşəkkürlər edirik. Doğrudan da əziz tamaşaçılar. Biz Uca Rəbbimizə bu rəhmət ayında, rəhmət gün və dəqiqə anlarında bizə bu fürsəti, bu şansı, bu imkanı boynumuza minnətdar qoyaraq verdiyi üçün nə qədər şükürlər etsək, nə qədər həmdələr, sənə ala təşəkkür çox sağ ol etsək, yenə də azdı. Bir daha azizana Rəbbimizə sonsuz şükürlərimizi etiraf edək. Bəli, əziz tamaşaçılarımız, bildiyiniz kimi artıq sizlerle 11-ci verlişdir ki, İlahi Rəhmet proqramında sizlerle bir aradayıq. Bu gün də məs Ramazan söhbətimizdə bu proqramda Peyğəmbərimizin mübarək, rəhmət, bərəkət, məğfirətlə dolu olan ay barəsində haqqında dediyi kəlamı ilə başlayıb edirik və gəlib ofisiyə, o hissiyə, o ifadəyə, cümləyə yetişmişik ki, Peyğəmbərimiz üzünü insanlara tutaraq, ya eyühennas. Ey insanlar deyə xitab edir və buyurur ki, Varfə'u ilayhi aidiyakum bid-du'a fi awqati salawatikum. Namaz vaxtlarında əlinizi, əllərinizi Allah'a açaraq, səsinizi qaldıraraq dua edin. Uca Rəbbinizdən hacətlərinizi diləyin, fe-innaha afzalu sa'at. Çünki namaz vaxtları duaların qəbul olmasının ən fəzilətli, ən gözəl vaxtıdır deyə. Yan varullahə əzza və cəllə fiha bir rəhmət ilə ibadətim. Uca Rəbbimiz həmin anlarda, namaz vaxtlarında öz bəndələrinə xüsusi bir rəhmət bəxşi ilə nəzər edər. İza nacuhum yuləbihum izanatuhum. Yujibuhum izanatuh. Rəbbimizi çağıranların cavabına Onların dualarına, çağırışlarına cavab verir. Və yule bihim izanadu və onların çağırışlarını eşidər. Ve yestecibulahum izaa du'u. Rəbbənə dua edən hər kəsin duasını qəbul edər. Uca Rəbbimizdən diləyək, ilk öncə hər birimizə iman şirinliyini dadızdıraraq, Uca Rəbbimizin əmrinə itaat olaraq namaz qılmağı və sonra namaz vaxtları peyğəmbərimizin buyurduğu kimi uca Rəbbimizə əl açaraq dua etməyi hər birimizə nəsib eləsin. Bəli, əziz tamaşaçılar. Burada əsas diqqət çəkəcək 2 məsələ var. 1 namaz qılmaq məsələsi və bir də uca Rəbbimizə səmimi dua etmə məsələsi. Rəbbimizə namaz qılmaq Allahımızın bizə verdiyi Rəhman və Rəhim olan Allahın bizə verdiyi nemətlərin şükrünü ifadə etməmizdir. Mübarək Qurani-Kərimdə Zariyə surəsinin 56-cı ayəsində buyurur: Ma xəleqtul insa vəl cinna illə liyabuddun. İnsanları və cinləri mənə ibadət etsin deyə yaratdım. Buradan bir sual çıxa bilər. Uca Rəbbimizin Qaniyum bi zat, zaten heç bir şeyə ehtiyacı olmayan, ehtiyacsız olan varlığın sənin, mənim, bizim ibadətimizə ehtiyacı varmı? Nəuzu billah, nəstəcə billah. Əgər belə düşünmüş olsaq, təbii ki, günaha batmış və xətaya varmış oluruq. Uca Rəbbimiz zaten ehtiyacsızdır. Bizim ibadətimizə ehtiyacı yox. Amma biz bir bəndə olaraq, bir insan olaraq Uca Rəbbimizin bizə verdiyi nemətlərin qarşılığında ona çox sağol deməyi və təşəkkür etməyi özümüzə borc bildiyimizdən onun Əmrə itaat ünvanı ilə ibadət edirik. Bir insan əgər qarşılıqsız və umacaqsız birinə əl tutursa, yaxşılıq edirsə, əsla tərəfin ona çox sağ ol deməsini gözləmir. Ondan bir intizarı yox. Həmçinin də uca Rəbbimiz bizi yaradaraq öz nemətlərini bizə bəxş etmiş, amma biz insan olaraq bizim bunu onun üçün etməyə borçlu olduğumuzu sanarak düşünərək bunu etməliyik. Hədis-i Qudsidə Musa Peyğəmbərə uca Rəbbimiz buyurur ki: "Ləu ichtəma'atul insu vel cinnu vel malayka 'ala ibadati la yazidanna fi mulki misqalatar." Əgər bütün cinlər, bütün mələklər, bütün insanlar bütövlükdə hər biri mənə ibadat etsələr mənə aid olan mülkdə mənə aid olan hər nə varsa onlarda zərrənin ağırlığı qədər nəsə artmaz. Əksisi də budurdu. Ləu istəmatu ala tarki ibadati əgər mənə ibadət etməməyə birləşsələr Nə insanlar, nə cinlər, nə mələklər, heç biri ibadət etməsə belə, layam qussenəfi mulkimiz qalazar. Mənim mülkümdə o zərrənin ağırlığı qədərini isə azalda bilməzlər, əksildə bilməzlər. Demək, ki, əziz tamaşaçılar, bizim ibadət etməyimiz uca Rəbbimizin Rəhman və Rəhim olan, yeniləməz qüvvət-qüdrət qüvvət sahibi olan Allahımızın aid olduqlarına nə isə artırıb etməməyimizlə nə isə azalda bilmiriksə nəticədə edib etməmək bizim özümüzə qayıdır. Ona görə çalışaqın, ibadət ehli olağın. Uca Rəbbimizin dediyi əmrlərə muti olağın, onun itaatində olağın. Çünki Muttəssir surəsində 42-ci ayədə Uca Rabbimiz Peyğəmbərimizin vasitəsi ilə bu günümüzə gəlib çatacaq bu ayət-i şərifəni vəhiy mələyi vasitəsi ilə endirmiş, nazil etmiş. Məselekkə kun fi saqar. Qalu lem neku minel musallin. Cənnət əhli, behişdəhli, cəhənnəm əhlinə görər. Və behişdəhli cəhənnəm əhlindən, cənnət əhli cəhənnəm əhlindən soruşar ki, Ma selekukun fi saqar. Saqar cəhənnəmdə o yerlərdən, məkanlardan birinin adıdır. Soruşurlar: Ma selekukun fi saqar? Sizin bura düşməyinizə, cəhənnəmə düşməyinizə səbəb nədir? Onlar cavab verir, cavabında belə deyərlər ki: "Läm nekum minel musəllin." Zamanında, vaxtında dünyada biz namaz qılanlardan olmadıq, deyə. Qılmatıqdi. Burdayıq. O səbəbdən çalışmalıyıq. Biz ibadətlərimizə diqqət edək. Çünki peyğəmbərimiz (s.ə.s) qalamında buyurur ki: "Varfa u ilahi aidekan bi du'a fi auqati selavatikum." Namaz vaxtlarında uca Rəbbinizə əlinizi açaraq, əlinizi qaldıraraq dua edin. Çünki duanın qəbul olma Səbəblərindən biri də məs uca Rəbbimizi tanıyaraq, iman gətirərək, sidq qəlb ilə, israrla istəməkdən keçir. Və namaz məsələsində çox mühüm olmalıq, çünki əs salat amudud-din. Namaz dinin sütunudur, deyə məs bu rəhmət, bərəkət, məğfirət ayılarında da namazlarımıza da diqqət etməli. Bəli, qəbul edən Allahımızdır. Bu ilahi rəhmət ayında, bu mübarək bərəkətli, məğfirət ayında bir çox əzizlərimiz var. Məsələn, oruc olur. Ramazan-ül mübarəkin orucuna diqqət edir, amma namazlarına diqqət eləmir. Biz demirik, ümumiyyətlə o düzgün deyil. Xeyr Oruz da namaz tək Allahın əmrlərindən biridir. İnşallah bu dəfə onu edir, növbəti dəfə namazla oruc ibadətini birlikdə edər. Amma bir şeyi unutmayaq. Əgər Allah bu iman şirinliyini bizə dadızdırmışsa, bu şərbətdən bizə içirmişsə, çalışaq orucumuzla yanaşı namazımıza da diqqət edək. Və namaz vaxtları əl açaraq Ümməti, bütün bəşəriyyəti, bütün insanları dua edək. Dua iman əhlinin silahıdır. Əddua silahul mömin. Dua insanın qəlbinin uza Rəbbinə olan bağlılığının təzahürüdür. Necə ki məhz elə günün duasında, 11-ci günün duasında belə bir gözəl ifadə keçir. Allahum məhəbbib iley fihi l-ihsan və qərrəh iləyə fihi l-fusuqa və l-isyan. Ey imanım Allahım. Bu gün məni yaxşı əməllərə rəğbətləndir. O əməllər ki, sənin razılığını əldə edəcək və məni razı qaldığın bəndələr sırasına, cərgəsinə, zümrəsinə, dəstəsinə aid edəcək. O əməllərə məndə rəğbət yarat. Allahumma habib elayya fihi elihsan ve karih elayya fihi elfusuk ve elisyan. Amin, Mallahum. Bu gün məndə günaha və əxlaqsızlığa sənin qəzəbinə səbəb olacaq. Sənin xoşlamadığın işlərə icra hissi oyat. Yəni elə işlər görməyim, elə ifadələr söyləməyim ki, o işlər və ifadələr sənin qəzəbinə səbəb olar. Allahım, məni belə bir işlərdən, belə bir ifadələrdən qənar et və onlara icra hüququ oyat yarat. Və sonda vaharrim alayya fihi asqata baniran biunki yaqi as-mustabilsin. Ey pənaqsızların ümid yeri, ey çaresizlərin son dayanağı, qaydış yeri, məkanı unvanı olan Allah. Bu gün mənə qəzəb və cəhənnəmə səbəb olacaq işləri, sənin qəzəbinə səbəb olacaq, məni cəhənnəmə aparacaq işlərdən uzaq et. Məni kənarda tut deyə uca Rəbbimizə biz bu duaları edirik. Çalışaqım Rəbbimizə qəlb paçlığı ilə, çox sidq qəlb ilə dualar edək. Məhz elə Bu rəhmət, bərəkət, məğfirət ayı. Məxs bağışlanma ayında da çalışıb dualarımızı çox etməliyik. Çünki dua edərək insan saflaşır və dilinə gətirərək bu ifadələri söyləyərək yenilmaz qüvvət-qüdrət sahibi olan qüdrət sahibinin qarşılığında öz acizliyini etiraf edərək öz bağışlanmasını dilə və uca rəbbimiz də mehriban və bağışlayandır. Bəli, əziz tamaşaçılarımız, bir daha uca rəbbimizdən bu dualarla bu verilişimizi də sonlandıraraq bitirək ki, Allahım, bizlər etiraf edirik, başlıca özümü deyirəm, əli boş, günahkar qullarını, günahlarımızı bağışlamamış, tövbələrimizi qəbul etməmiş, bizi dünyadan aparma Bu rəhmet, bərəkət, məğfirət ayından düz bütünlükdə nazil etdiyin xeyirlərdən və savab və faydalardan istifadə edib faydalanan bəndələrindən qərar verginin amin ya rabbal amin. Vəsəlamu aleykum və rəhmətullah və bərəkətu.